Dəyərli xanımlar və bəylər, vaxtınız xeyirli olsun. Sizlərə Xırdalan şəhəri Avpark yaşayış kompleksində iki otaq əşyalı Avparkın düz belə orta küçələrində olan ev tapmışam ki, özü ikinci mərtəbədə. Qiyməti də bal kimi qiymət 62 kvadratdan ibarətdir. Mənzilin əsas giriş hissəsilə tanış olaq, tam təqdimi edək sizə evi. Deməli, əsas giriş hissəsi burada yerləşir. Yerlər isti döşəmədir. Bax, gəldim, daxil oldum. Burada yerləşir evin mətbəx hissəsi. İndi əşyalardan nə görürsə qalmaq şərti ilə satılır. Burada hamam və sanuzeldir. Geniş bir hamam sanuzeli var. Aksesuarlarla təchiz olunub, tam təmirlidir. Nəzərinizə çatdıram ki, Xırdalanda, bir daha deyirəm, Avpark yaşayış kompleksində yerləşir. Geniş bir dənə qonaq otağı mövcuddur burada. Baxın, belə bir səliqəli. Qırmızı şəpitlərim də var mənim. Baxın. Kondisioneri, özünün müstəqil pəncərəsi binanın ön hissəsinə baxır. Geniş qonaq otağıdır, həqiqətən də. Siz bunu istəsəz üçə də perizelka eləyə bilərsiniz. Yəni uşaq otağında ayıra bilərsiniz. Yer göstərim. Balkonu da genişdir, dəhlizi də genişdir, mətbəxi də normal ölçülərə malikdir. Burada da yerləşir evin yataq otağı, görürsünüz. Genişdir, çox qəşəngdir, həqiqətən qaydasındadır. Yataq otağından da balkona çıxmaq üçün yeridir. Gəl göstər balkonu, gör nə boyda balkonu var. Nəzərinizə çatdıram ki, binada qaz, su, işıq, bütün kommunallar hər biri quraşdırılıb və hazır vəziyyətdədir. Satış qiyməti 62 kvadrat, bugünkü gün 87 min manata təyin edilib. Real alıcı ilə qiymətli yerində razılaşma mümkündür və evin sənədləşmə xərcinin hər biri ev sahibi tərəfindən qarşılanacaq. Əlavə nə sözün sualın olsa, qardaşınız qulluğunuzdadır. Sağ olun, salamat qalın.